1947 il. Bakı, İçərişəhər. Məmmədovlar ailəsində Mir Teymur adında oğul övladı dünyaya göz açdı. Rəssam və həkim ailəsində böyüyən bu övladın sənət taleyi artıq yazılmışdı. Uşaqlıqdan elə plastilinsiz, krandaşsız, fırçasız mən yaşamırdım. Nə qədər lazım kağızdı, kartondu, plastilindi, gildi. Anam verirdi mən. Özü mənim mama necə öyrədirdi? Gördün sən də krandaşsını, götür o bir krandaşı. Gördün gil qutarı, götür fırçanın akvarelini işte, quaşını işte. Yəni ki, heç vaxt neyim deməyə. Ay, məndə krandaş sındı, mən istəmirəm işte. İstəmirsən, qutarı getmə. Heç verməyəcək sənə işte. Bizdə ailədə iki dənə peşələmişik, demək olar ki, lider olub. Bir həkimlər, bir də rəssamlar. Mənim anam mənşur rəssamdır. Məmmədov deyirlər. Deməli, onun əl işlərini İngiliz Yerizaveta taxır. Diademi, braslet, korona, bütün komplekt. Venesiyada o birinci yer tutdu. 1972 ildə Bern və Azərbaycan bu kolleksiyanı satdı Yerizaveta. Mənim dayım çox görkəmli bir xirurq idi, həkim idi. O, oğlu yox idi. O istəyirdi ki, mən həkim olum. Bəlkə də həkim olardım. Və ondan başqa nənə, məşhur farmasevt olub, 5 dənə dil bilirdi. Fransada qutarmışdı, farmakologiya üzrə. Mir Teymur müəllim, sizin övladlarınız necə? Onlar hamısı rəssamdır, demək olar ki. Belə vaxt olur ki, mən daha gəlmişəm. Deyəm, kızım, sən sifariş gəlir, sən işləri satırsan. Mənim işlərim hiç satılmır, gülür gedir özündən. Yox, düzdür. Zəng edilər ya da, deyirlər ki, Kamila, o mənzərə var ki, o gəmi var idi, ondan lazımdır. Mən şadım, mən çox şadım. İçəri şəhər. Kiminin ruh əkizi, kiminin nağıl dünyası. Böyüyünə böyük, kiçiyinə kiçik olan şəhər. Bu nağıl dolu şəhərdə keçmişimizi özündə yaşadan bir ev var. Bura onun həm evi, həm də iş yeridir. Ruhu kimi yaratdığı mühit də millidir, özünə məxsusdur. Ləkənlərdən tutmuş, otaqlara kimi hər yer Azərbaycanın bir parçasıdır. Bura gəldiyin anlam, hardan gəlib hara getdiyinin fərqinə varırsan. Çoxdan da istəyirdim bunu eləmək, elə mama sağ olanda eləmək danışmışdı və eskizləri mən onu göstərmişdi. Necə olacaq bu? Dedik ki, çox böyük bir işdir bu, çox böyük işdir. Köməkçisi sən elə bilmirdirəm, əlbəttə. Ancaq köməkçilər dostlarına. Və imkan olandan sonra, yəni ki, o zaman SSR vaxtında belə şeyləri eləmək olmazdı. Olduqca çox adam var idi ki, hansı icazə verirdi. Hamısı deyirlər ki, olmaz. Qayb bunun neçə olmaz? Onun üçün mən o zaman ancaq başlayırdım bu plastları hazırlamaq. Əsər dağılandan sonra heç kiz mənə mane olmadı. Səhərdən axşamınca elə buradaydım.
düzeldirin bunları. O siz görürsünüz. Neşe metrelemişim ben. O 20 yıl içerisinde ben yıkmışım onları hamısını. Bunu axı nerdivan olmaz eləmək. Orada dırmaşmalı var. Onu düzeltmeyi var. Sonra dostlarım gelip, benden cavandılar dostlarım. Onlar da kömək elədi mənə. Sağ olsun. Allah onları sağ olsun. Dostum işləyirdi var da, mən burada işləyirəm, mən hazırlayıram. Yoldaşım da pişirir bunları, rəngləyir. Yəni ki, iş gedir. Çünki mənim dostum olmasaydı, dostlarım olmasaydı, eləyə bilməzdim. Tək adamın işidir bu. Rəssam, qrafist, heykəltəraş, etnografçı Mir Teymur Mammadov yaradıcılığının ən böyük layihəsi Şəki şəhəri ilə bağlıdır. Abadın dəstəyi ilə fəaliyyət göstərən Şəki Keramika Mərkəzi onun adı ilə bağlıdır. Burada Azərbaycan incisənət tarixinə hər an yeni incilər daxil olur. Çox gözəl şəhərdir. Bax, son qrafika, rəngarlıq, heykəltəraşlıq. Nə istəyirsiniz burada eləmək olar? Burada əsas var, informasiya mənbəyi var. Hələ küçəyə çıxanda o evləri görürsün. Hər ev tarixdir, danışır. Yəni ki, məqələdir. Əməli başlı danışır ev. Mən evə baxanda, qapıya baxanda mən bilirəm ki, kim bunu tikib və kim yaşayır orada və necə yaşayır orada. Doğmadır burada hamısı. Evlər də hamısı canlıdır. Evlərin gözləri, ağzı olsaydı danışardı. Amma mənim kimi lazımdır o. Mən baxıram evə, mən görürüm, çox şey görürüm. Və burada böyük bir sevinc var, böyük bir məhəbbət var. Mir Teymur Mammadov Şəkiyə bağlayan təkcə bu mərkəz deyil. Ondan başqa, görün, tarixi baxın, bu hələ belə Allahın işidir bu hamısı. Təsadüfən gəlməmişəm mən bura. Mən burada 8 yaşımda olmuşum. Mama deməli burada bərpa edib xan sarayı. Bütün ornamentlər nə var? Mamandır. Mən də onu apar, onu fırçanı gətir bura, o fırçanın rəngi gətir bura. Mən burada olmuşam, əməli başlı, köməkçi, hamısı rəssamları. Latif Kerimov briqadası olmuşdu və anam aparıcı rəssam idi. Bütün o ornamentlərin, xan sarayın mamanın işidir. Sənətkar o zaman böyük və əbəssiz olur ki, onun yaratdıqları ya bəşəri olur, ya da milli. Bu, ədəbiyyatda da belədir, incəsənətdə də. Mir Teymur təpədən dırnağa Azərbaycandır. Azərbaycanın keçmişi, adət-ənənələri, soyu, kökü onun əl işlərində kiçik detallarda belə əksini tapıb. Mən eləyən düzərdən başlardı, personajlardı, kiməsə oxşayır. O haradan gəlir? Mən keçmişim küçədən, bəlkə baxmışam, belə yaddaşımda. Gəlirəm, işləyəndə mən haradasa bunu görmüşəm. Axı, ola bilməz belə. Götürdüm, ana. Buyur, Sədəxan. Buyur. Vardı, var, belə də vardı. Məndən, buyurun. Deyəsən, dağ adamı. Buyurun. Artıq bir dəqiqədə bir-iki personaj yaradı. Bəli, bəli. Və o balkonlarda
komşular, kimse çay içer, kimse kimi salam ve meküm verir aşağıda kimse. Ha, uşaklar futbol oynuyorlar, kaçırırlar biraz hep. Bu hayat tamsa. Bir tarihin izi kimi, bir yattaş kimi. ...1969. il. Təhdidlərin, sorğu sualların, gizli təqiblərin, yalançı beynəlmiləlçiliyin tühyan etdiyi illər. Kremlin, Türk soylu xalqlara, xüsusən də Azərbaycana qarşı yürütdüyü manqurtlaşma siyasəti. Yalançı xalqlar dostluğu adı altında Azərbaycanın tarixi ədəbi mədəni irsi Rusiyaya daşınırdı. Bu illərdə gənc Mir Teymur Leningradda tələbə idi. O, qadağan olunmuş kitabxanalarda Azərbaycanın, türklərin tarixinə məxsus araşdırmalara başlayır. Bu başlanğıc onun etnoqrafçı kimi yetişməsinə təkan verir. Qədim türklərin tarixini tədqiq edən Mir Teymur Mammadov keramikada əks olunan tamqaları araşdırmağa başlayır. Tariximiz hamısı vurulub keramikada. Rusçuluk keramikanın bir hissəsidir, bir pülləsidir. Başa düşürsün. Amma keramika, heykəllər, zoomorf heykəllər var, zoomorf vazlar var. Megiçoru dənizi qazıyanda o katlamam var. Onu qazıyanda nə tapıblar, hamısını aparıblar Ermitaja. Bizdən çox şey aparıblar. Tarix keramikada yazılır. Biz çox informasiyanı yığmışıq tamqalarda. Tamqa nədir? Damqa, tamqa. Olan hamısı iyi tarixdir, tayfaların tarixidir. Biz bilirik ki, keramikada o tamqalar olanda, biz bilirik ki, hansı ailənin nümunəsidir bu. Kim eləyir bunu? Və bu çox vacibdir. Çox adam gəlir, heç bilmir, tanımır tamqa. Mən onunla başlanıram. Bu bizim uşaqlar başlanır. Hamısı işçilər çıxırlar, bayrı danışırlar. Bu, hansı tayfanın tamqasıdır? Bu, haradan gəlir, Altaydan gəlir. Bu, Hungari, Hun. Tamqalarından. Bu Çindəndir. Bu yəni Çindən də 300 il biz idarə etmişik. Türklər. Yəni ki qanımızı itirmirik. Biz qanı itirəndə, yaddaşı itirəndə biz torpaqları itirdik. Torpağı bilmək lazımdır, sevmək lazımdır. Sözlə yox, hərəkətlə. Abad çox kömək eləyir sənətkarlərə, olduqca böyük kömək eləyir. Türk Qafqazda belə mərkəz yoxdur, biz birinciyik. Ondan başqa mən deyim ki, Qərbdə də yoxdur belə mərkəz. 2500 kvadratı bizə bağışlayıb dövlət. Abad deməli bunu necə lazım təmir eləyib və verib bizə. Ondan başqa da hələ burada 5 qeftar da prezident verib bizə. Açıq səmanın altında muzey olacaq, heykəllər muzeyi. Cürbəcür ölkələrdə, bütün dünyada çox gözəl rəssamlar ki, hansı ki mən tanıyırlar, mən onları tanıyıram. Onlar gəlirlər bura. Bizdə simpozium olacaq.
Hələlik biz başlamışıq 2 həftədir. Sonra bu 2 həftə olacaq 3 həftə və heykəllər düzəlicək, nümunələr olacaq, çox gözəl. Çünki görün, baxın, Braziliyadan, Çilidən, dünyanın o başından bura gəlirlər. Bura, bizim torpağımıza gəlirlər. Və bu çox vacibdir, bizim dövlət çox, çox vacibdir. Mən danışanda cənab prezidentlə, mən bunu deyən ki, özləyir ki, bu vacib işdir, kömək eləyin. Çox mənə kömək elədi cənab prezident, o avtoxton məsələsi var. Biz bağlıyıq, bu torpağı bağlıyıq. Biz bu havanı bilirik, küləyi bilirik, suyunu bilirik. Çünki sudan da çox şey asılıdır. Su var ki, hansı kalsiyumdan gəlir. Su var ki, yumuşaqdır, o hər bir sabundur. Su var çox bəli, sərtdir. O çox keramikaya vurur, öz gücünü göstərir. Hava, necə sən qurudursan, hansı temperaturu qurudursan. Sonra hansı odunlar, bizim qədim sobalar var. Bu sobalar böyük bir mədəniyyətdir. Çünki orada böyük elm var. Sobanı hələ belə adam, kişilərdən gələn adam tikməz heç vaxt. İndiyəcəm, bax, bu indiyəcəm, mənə çağırılır böyük cürbəcək ölkələrə, mən bunları öyrədim, nümunə kimi öyrədim. Mədəniyyət də böyük siyasətdir. O ailədə ki, nənə var, dədə var, ata, ana, danışırlar tarixdan, qandan, sən türsən, sən fəxrlə. Mən uşaqları həmişə deyirəm, siz fəxr edin ki, siz belə məkanda yaşayırsınız, Şəkidə yaşayırsınız. Şəkinin gözəl havası, gözəl şəhəri, gözəl daşları, gözəl torpağı. Hələ eyni sözdə Gəncəli deməlidir, Bakılı deməlidir, Şuşalı deməlidir. O sevgi ailədən gəlir, torpaqdan gəlir, havadan gəlir, sudan gəlir, günəşdən gəlir, deyə misə? Hava, od, su, torpaq. Bütün bunların vəhdətindən sənət yarada bilir Mir Teymur bəy. Saatlarla təbiətlə ünsiyyətdə olur. Təbiətdə, həyatda nə varsa onun yaradıcılığında əks olunur. Torpağın ciyərindən bir parçanı qazıyıb sənət əsərinə çevirmək ona nəsib olub. Yaratdığı keramika işləri təkrarsızdır. Tarixdir, həyat fəlsəfəsidir. Dədə-babalarımızın yaşayıb yaratdığı gələnəkdir. Əsərləri su kimi, fikir kimi qəlbdən qəlbə yol alır. Əsərləri kimi fikirləri də aydındır, su kimi şəffafdır. Səssizliyin səsidir bu. Gecənin dəli sükunətini, onun torpaqla ünsiyyəti və sənət sevgisi canlandırır. Əllər az qala danışan varlıqdır. Gillə o qədər gözəl anlaşır ki... Zaman olur ki, gedir ki, əl vurmur mənə, hələ tezdir. Yəni ki, o mənə idarə edir. Mən ona tabi olurum, gilə, torpağa. Amma adam var ki, torpağı hiss eləmir. Gillə palçıq arasında fərq görmürlər. Bir də var torpaq. Bizim sərvətimiz də torpaqdır. Mən istəyirəm nikillə işləyirəm, istəyirəm mislə işləyirəm, istəyirəm dəmirlə işləyirəm. Yağlı gillə, quru gillə, sonra acı gillə. Bu acı gilli vuranda yağlı gillə balans yaranır. Bir-birini kömək edir. Bütün Azərbaycanda gözəl gillər var, amma Şəki seçiblər ki, burada bütün palitra var. Azərbaycan birinci yer tutur bütün dünyada palitra dillərinə. Palitra nə deməkdir? Cürbəcür dillərin növləri var. Dilin rəngi asıl nədən? Oksiddən, duzdan. Xrom duzu var, mis duzu var, dəmir duzu, nikil duzu. Bunlar verirlər rəng sobadan sonra.
yaptıktan sonra burada birisi emel başlı inisiyat olur. Ot, hava, su, gil. Biri olmasa hiç ne alınmayacak. İşle ünsiyet onun için başlıca amillerdendi. Sənət sənət üçündü prinsipiyle yaşayan sənətkardı. Əsərləri milli olduğu kimi də tamaşaçısına yaxındı, əl çatandı. İşlə rəssamın arasında ünsiyyət olur. Sifariş birisiz nədir? Məcburiyyətdir. Mən bunu eləməliyəm. O biraz məni sıxır. Öyrəndi ki, tez bazar eləyim, bazar üçün. Sən rəssam kimi itirəcəksən, öldürəcəksən deyə. Onun üçün mən çox zaman heç xoşlamıram sifariş işləyim. Mənim üçün materiallarda problem yoxdur. Və sabahsı günü gildi olması mən metal svarka eləyəcəm, metal eləyəcəm svarkanı. Metal olmasa şey rəsmə, yəni qrafika, rəngkarlığa, katanla, yağlı boyanla, akrilla. Mənim üçün yoxdur problem, mən nə eləyim işləyim. Ən əsas odur ki, sən nə demək istəyirsən, sənin fikrin. Siz bilirsiniz, musiqidə kakafoniya var. O kakafoniya simfonik əsər kimi vermək olmaz. Bir görsünüz, orkestrdir, 50 nəfər. Hərəsi, hər istəyir, o yazır. Kakafoniya yaranır, onun musiqi demək olur. O bir təcrübə qoyulur. Bunlar. Necə ki, caz gəlib ortaya, o da təcrübədir. İçəridən cavanlar istəyirlər partlasın, partlayış yaratsın. Biz bunu belə eləyə bilərik. Yəni ki, belə yox, necə işləyir də klasiklar. 1898-ci 19-cu əsr və 20-ci əsr 1915-ci iləcə gəlir modern, ya Jugendstil gəlir. Cavan-cavan uşaqlar gəlir. Onlar başlarlar barokkını, klasik, ampir, hamısı değişimi bir yerdə qarşı elədilər. Və bu qarşı da əmrə başda bir təzə uşaq yarandı, modern. Mən çox sevirim, modernini çox sevirim. Amma modern belə mürəkkəb bir incəsənət oldu ki, onu hər adam davam edə bilmir. Aldığı aileden çok yaşadığı içeri şehrin mühiti onun gelecekte kim olacağının teminatçısıydı. Çünkü içeri şehirli olup onun təəssübünü çekmemek mümkünsüzdü. İçeri şehirde yaşamak farklı duygudur. Ben böyle sayarım ki ben az yaşamışım burada. Bir 100 yıl olsaydı burada yaşamak çok yaxşı olardı, tanıyardım onu. İçeri şəhər demək olar ki, yuvadır da, yuva. Necə ki, ildən ilə qaranquşlar gəlmirlər öz yuvasına. Və o bu yuva onlar hücum eləmirlər. Ən son öz yuvada. Onu dağıtsın, uçub o bu yuva dikəcəklər. Özləri üçün. Bu yuvada əməl başda. Bunun iyi qovsu var, bunun adamlar var, hansı ki mənə bir yerdə böyüyüblər, bir yerdə qocalmışıq. Belə demək olur. İki dənə, üç dənə cavanın ömrüdür burada. 72 yaşım var. 3 ildən sonra 75 yaşım olacaq. Allah qoysun. Bu 75 il hələ belə deməyiblər. Bu üç nəsildir. 25, 25, 25. Deyirlər ki, içəri şəhərdə üç nəsil yaşamasan, sən içəri şəhərdə sayı özünü bilməyəcəksən. Amma ki, burada çox adam ev alıb, nəsə, evlər tikiblər, amma onlar içəri şəhərli deyirlər. Çünki içəri şəhərin, bu məkanın öz qanunları var. Fikir veririz, biz danışırıq burada. Kişədə kimsə keçir, telefonla danışırıq, ya rəfiqələ gelirik kimsə. Olan sözü mən işinirəm evdə, otururam. Baxmıyor ki, divarlar 80 santimetrdir, aşağıda 1 metrdir, ona baxmıyor, pəncərələr çoxdur. Hər söz, hər nəfəs gəlir evə çatır. Onun üçün də burada söz demək olmazdı.
Burada savaş yapmak olmaz davaya. Ne için? Ve biz de çıkıldık bu işe. Hiçbir Bakı'da hiçbir yerin, hiçbir mekanın böyle söz yoktur. Çıkakları da aşağı. Sesler de var kişilerde. Çünkü bu kişiler hele böyle kişiler değil ya, evler de danışır. Divanlar da danışır. Her yerin öz tarihi var. Burada biz kumla oynuyorduk. Burada maşınlar geçirdi, tabela maşınları geçirdi. Meşhur paşa var idi. Dermanda işliydi, ambal. Taxmini bir 190 santimetre onun boyu var idi. O ayağının gezi. Neyse, payıya su bakmıyordu. Biraz kışta o garda olanda taxmini. Ama ki, karnı açıp, ah, böyle bir başka var idi üstünde. Ah, şalvar var idi. Şalvarı da kaftarı yürüdü böyle. Özü gezende, birisi, böyle hep bir paşaktı, böyle gezerdi. Sonra neyse olmuştu, sonra gitti hamballık edemeye. Çok şeyler değişiyor ve bu bazı hırda şeylerdi belki. Ama bu hırda şeylerin üstünde bir bina var. Bu binanın adı yattaştı. Onun en büyük endişesi insanların marifsizliğiydi. Zerdabi'nin bütün belalar ilimsizlikten gelir fikrini tez tez tekrarlayır. Tarih geleceğe giden ışıktı. Tarihi bilmeden vatandan danışmak onun için kabul edilmezdi. Tarihe esaslamak lazımdı. Çok zengin tarihimiz var. Tarih terbiye edilir. Adam ki tarihi bilir, terbiye alır. Emeli başlı terbiye alır. Çayşehir esası Alişamakalılardı. O da neyden gelir? Demek 1191. ilde Aksitan, o zerzerden sonra Şamakı dağılmıştı. Paytaxt lazım eləməyi. İki variant var idi. Gəncə ya Bakı. Gəncə çok özel yerdi. Bütün dövlətin ortasındadır. Ama ki onu da itirir, Xəzəri itirir. Onun için o Bakını elədi paytaxt. 1191. il, 12. əsr. Və bu yanına başlayır tikməyə. Və onun üçün də o Qız Qalasında üstündə var Məhsun Davud, Ristan, Memory Stone deyilir, yani yaddaş daşı. Mən çalışıram ki o yaddaş daşını qoysunlar aşağı, çıxartsınlar. Çünki Sovet vaxtı üçün o daş çox möhkəm bir əsas idi. Demək olar ki, o şu Bakı nə Bakı? 12-ci əsrdən Bakı başlayıb, deyil, daşı var. Mən böyük bir savaş aparıram ki, o daşı çıxarmaq, pipirin üstünə qoymaq. Ve yazmak, biz onu çıxardığında şekilleri çıxarmak, fotoğrafları hamısını koymak, açmak ki biz bunu çıxarmışız, koymuşuz aşağı. Çünkü bunu sonra vururlar, 12. əsrdə vururlar. Qız Qalası ondan da qədimdir, 6. əsr, Milattan qabaq. Şimdi mən qayıdım gəlinə Bakıya. Ve üç divarlı şəhərlərdən biz danışdıq, üç divarlı şəhərlərdən dört tane şəhər var dünyada, yoxdur da. Bakı, Derbent, Mohenjo-Daro, indi Pakistandadır, torpağın altında. Bir tane şehir yazılıb ki, dört divarı var idi, ama ancak yazılıb, adı yoxdur. Ve bu çok ağırlı hareket edilir, Aksitan. Demek ki, üçüncü divar tamam dağılmışdı. Ondan heç ne kalmamışdı. O taşları verir o ikinci divara. İndi mən deyim, harada? Soruşun mənimle, harada da o ikinci divar? Ben bilmek istedim, harada. Sabir oturmuyor. Ben. Sabirin altında gelir ikinci divar. Üçüncü divar. Üçüncü, gedir monolite. Ve nene mene göstermişti ki, o divardan o yana, Bayer şehirde indi biz deyirik, duluşçu məhəlləsi var idi. Çünkü duluşçular, kerem künəki məşğul idi, onlara icazı yok idi şehirde elisinler, işlesinler. Ancak divarın o tayı. Ve birinci divarı 12 metre deyir. Obrisi divarı hansı ki sabir oturba. Orada deməli 8 metre deyir. 12 metrelik 8 metrede vurma olardı. Sonra deməli 19-cu əsrin axırında ağsaqqalları yığıb bir müraciət edirlər çara. Onlar ki biz bu daşları istifadə edirik və bu məktubun üstündə çarın imzası arxivdə var. Çar yazır, mən tərcümə edeyim.
istifade edin, ama yerli cemaati gıcıklandırmıyor. Yani ki o taşlar ki indiki zamanda mana olur şeytan pazara. Şeytan pazar birisi de yalnızdır. Harada Sabir Bağı yoktur. Oradan başlayarak gelip metro, İnçerişehir metrosunun üstüne. O getirdi şeytan pazar. Ve bu divar emeli başta bölürdü de. Divar da divar diyor, kal divar. Berde de divarı yoktur. Onun için bu taşları satırlar bayrı şehre. Ve bu evler, güzel evler var ha. İtalya'dan, İngiltere'den, Almanya'dan, Polşa'dan mimarları davet edirlər ve onlara pul verirler, kızılına pul verirler. Venesiyadan gelirler ustalar. Ve bütün bayrı şehir, görürseniz geçen şehir, evler dikirler. Həyat insan övladı üçün yaşam, bəzəndə sınaq meydanıdır. Kimi bu sınaqda işığa, kimi isə qaranlığa üz tutur. Mir Teymur Mammadovun həyatında baş verən sınaqlar onun ölümlə nəfəs-nəfəsə durduğu anlardır. Tale nə qədər naməlumdursa, yaşanan ömür bir o qədər bəllidir. Mir Teymur Mammadov ömür yolunu, şəcərəsinə və mənsub olduğu soya layiq yaşayır. Bundan sonraki imtihanlardan uzaq çıxacağı isə bəllidir. Demək olar ki, 2 il mən elə yarımcan idi. Amma o vaxtdan sonra mən dəyişirdim və öz məqsədimi qoydum ki, qulaq vurması almışsan, başı sal uşaq işdə, qoşulma, o sənki, sən deyirəm. İdman, motosikl, şəhərlər, buradan Rostova, oradan, buradan. Amma bir şey deyim ki, o dünya var. O dünya var. Amma kəndə bir dənə şey var, mən sizə deyim ki, ölmək çox zülüm deyil. O dünyaya keçir, çox rahatdır. Və demək olar ki, nə ağrılar, nə zülüm, heç nə yoxdur. Təəccüblənmək var. Bu nədir? Amma ki, işığa da doğru, işığa doğru gedirsən, gedirsən yox, uçursan. Uçursun deyim. Bilmirəm necə, amma ki, bədən yoxdur, əl yoxdur, heç nə yoxdur. Amma şuhu. Amma bir dənə şey, nənəm dedi ki, qayıt, sənin vaxtın gəlmək, qayıt. Nənəmi seçdi. Başa düşürsən ki, sən bura, bu dünyaya, hələ-bələ gəlməmişsən. Bu dünyaya məqsəd var. Bu məqsədi sən bilmirsən. Bu böyük sirdir. Sən onu başa düşmürsən. İndi başa düşməyən adamlar başa salarlar da, mənə də belə başa saldılar. Ən əsas deməli, lazım idi, mən qayıtmalı idi və Şəki Keramik Mərkəzi yaratmalı idim və evi, öz evimi Keramik Mərkəzi, Mir Teymur Keramik Mərkəzi Bakıda, şəhərdə, içəri şəhərdə yaratmalı idi. O vacib idi mənim.